Realdasız, koronavirus pandemiyası dünyada sürətlə yayılmağa davam edir. Ümumdünya Səhiyyə Təşkilatı da məlumat verdi ki, dünyada 14 mindən çox insan COVID-19'un qurbanı olub və dünənlərim Nazirlər Kabineti yanında operativ qərargah da qərar verdi ki, ölkədə xüsusi karantin rejimi elan edilsin. Bundan öncə də ümum təhsil müəssisələrində tədris, təlim, tərbiyə prosesi də dayandırılmışdı və bilirik ki, Bakıya da giriş məhdudlaşdırılmışdı. Hətta vətəndaşlara özünü təcrid tədbirlərinə uyğun davranmaq və yalnız ciddi ehtiyac yarandıqda çölə çıxmaq tapşırılmışdı. Görürük ki, fəvvarələr meydanında insanların intensiv axını var və vətəndaşlara bildirmək istəyirik ki, koronavirus pandemiyası həqiqətən də qorxulu bir xəstəlikdir və insanlara evdə qal bildirilirsə, həqiqətən də evdə qalmaq tövsiyə olunursa, buna ciddi əməl etmək lazımdır. Və bundan öncə də, bir neçə vaxt öncə də biz birlikdə güclük və virusa meydan oxuyaq adlı həştəqlərlə axımlar başladılmışdı ki, insanlar evdə qalsınlar və ölkə ərazisində koronavirus pandemiyasının yayılması minimuma endirilsin. Dövlət başçımız da öz çıxışında insanlara evdə qalmağı tövsiyə etmişdi və xüsusi təyinatlı, o cümlədən təcili tibbi yardım, qəza bərpa, həbələ yük daşıyan avtomobillərin hərəkəti istisna olmaqla Bakı şəhəri, Sumqayıt və Abşeron rayonuna giriş çıxış da məhdudlaşdırılıb. Bunların hamısı vətəndaşlarımızın sağlamlığının qorunması üçündür. Və vətəndaşlarımıza bildirmək istəyirik ki, əgər sosial izolasiya tədbirləri aparılırsa, bu insanların hüquqlarının məhdudlaşdırılması kimi deyil, onların səhhətlərinin qorunması kimi başa düşmək lazımdır. Və hər kəsə evdə qalmağı tövsiyə edirik. Biz sizin üçün işləyik. Səhiyyə işçiləri ayaqdadılar, dayanmadan güclü şəkildə çalışırlar ki, koronavirus pandemiyası ölkə ərazisində yayılması minimuma endirilsin. Və Nazirlər Kabineti də bildirdi ki, ölkə ərazisində koronavirusun artıq daxili yoluxma halları da baş verib. Uşaqları və yaşlılara bayıra çıxmaq tövsiyə olunmur və dünənləri də xüsusi karantin rejimində bildirildi ki, 65 yaşdan yuxarı şəxslər evdən bayıra çıxmasınlar və dövlət onlara xüsusi sosial xidmət göstərəcək. Vətəndaşlarımıza bildirmək istəyirik ki, hər kəs evdə qalsın. Həqiqətən də koronavirus pandemiyası qorxulu bir xəstəlikdir və İAŞ obyektlərinin də fəaliyyəti 15:00-a qədər dayandırılıb. Və fəvvarələr meydanında hazırda görürük ki, heç bir restoran fəaliyyət göstərmir, heç bir İAŞ obyekti fəaliyyət göstərmir, lakin insanlar çördə kütləvi şəkildə gəzirlər. Və bu heç də yaxşı bir hal deyil və vətəndaşlarımıza xüsusi karantin rejiminin tələblərinə riayət etməyi tövsiyə edirik və buna ciddi əməl etmək tələb olunur. Bəli, biz sizə evdə qalmağı tövsiyə etdik. Ona görə ki, əgər hamımız evdə qalsaq və koronavirusa biz birlikdə güclüyük deyərək qalib gəlsək, virusa meydan oxusaq, o zaman ölkə ərazisində pandemiyanın yayılması minimuma endiriləcək. Bizdən hələlik bu qədər. Ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, bizim efirimizi izləməkdə qalın.